tarixin ən mərhəban öcəy anası ummul bənu üçün yazır. Cizdi xəri uşaqları qucaqladı. Dedi mən balalar İmam səni qucaqladı, İmam Hüseyni qucaqladı, xanım Zeynəbi, o birisi balanı. Siz balalar mən bura ana kimi gəlməmişəm ha. Mən kəniz gəlmişəm bu evə. Mən xadiməyəm səsə. Bu cürdə danışdı. Abbas dünyaya gələndə bir müddət ki sonra böyük uşaq gəldi dedi çəkdi uşağı qabağına Ummulbənin. Dedi balı Hüseynə qardaş demə ha. Ya. Yəni də hələ Səid va Mövləy, Səid idi. Düzdür, ata bir qardaşsız. Amma onun anası Zəhra idi ya. Mən onun anası Zəhra idi. Sunu qardaş deməyin. Dünya Səidimə Mövlə, ağa deyin. Ağa deyin. Gör necə ədəb nə öyrədir balalara. Elə ki evdə çağırlardı Fatimə, Fatimə deyirlərdi. İndi məsələn Əmirul Möminin Fatimə deyəndə adı çəkiləndə uşaqlar belə baxardılar evin küncünə oyanıb anaları yadına düşərdi. Anaları yadına düşərdi. Ondan sonra deyil Fatimə deyil, mənə də Fatimə kimi çağırmayın da. Mənə bundan sonra çağırın Ummul bənin, ay qonşu gəldi, mənə çağırmağa Fatimə çağırma məni. Ba belə bir xanım. İmam Hüseyni yola saldı 4 dənə balası ilə. Keçən dəfə dediyim üstünə yola salanda da dedi. Dedi Hüseyncan, bəzlədi dedi Hüseyn getmə, bu elə sözlümədirəm mən elə sözlüyə bilmərəm İmam Hüseynə getməgənən. Gəldi yandı İmam Hüseyn. Ana Zəhrayə məndən salam deyirsən. İmam Hüseynə cavab verdi ana. Dedi ana, ana dedi ona. Bəh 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 bəh. Bəh bəh. Adama İmam Sən deyə balamsan, Xanım Fatimə deyə balamsan. Ana Allah sənə xeyir nazil eləsin. Allah sənə xeyir. Yəni analıq eləmsən də bizə bu idi mənası. Mən səndən analıq gördüm. Ondan sonra çağırdı, deyir Abbası çağırdı. Bu birsə dörd balanı, dörd qardaşını dördünə çağırdı. Abbasa dedi, Abbas Hüseynlə gedirsən, ağ Hüseynsiz qayıtmaya. Sensiz hara kaydırsan? Get sensiz kaydırma. Balayla sizi bugün için